Dostlar, bu çox fərqli bir video oldu. Elə bilirəm ki, bizim həyatımıza güzgü tutan bir mövzudan danışacağım. Getdik. Belə sualları tez-tez eşidirsiniz. Hər hansı bir mövzuda vahid ən önəmli faktor nədir? Və ya hər hansı bir peşə üçün vahid ən önəmli özəllik hansıdır? Menecmentdə özümə bir müddət soruşurdum və deyəsən bir cavab var. Hər halda iş yerində insana lazım olan vahid ən önəmli məsələ mən və öz arasında balansı qura bilməsidir. Bu ifadə fəlsəfi kimi səslənə bilər, kim üçünsə, amma bunun fəlsəfədən çox psixologiya tərəfi var. Fəlsəfi tərəfi də yox deyil. Yəni bu əsasən sözlərlə bağlıdır. Bilirsiniz, fəlsəfə demək sözlərlə bağlı düşüncələr və sözlərin, konseptlərin mənalandırılması ilə əlaqəlidir. İngilis dilində I və me ifadələri var ki, Azərbaycanda hər ikisi mən olaraq tərcümə olunur. Halbuki I subyekt, me isə obyektdir. Yəni mən səni sevirəmdəki mən və sən məni sevirsəndəki mən bir-birindən fərqli şeylərdir. Burada dilin fəlsəfəyə təsiri ilə bağlı yüngülvari bir haşiyə girəcəm. Bilirsiniz, ingilis dilində I love you və you love me ifadələri var və mən subyekt və obyekt olarkən I və me olaraq ayrılır. Amma fikir verirsinizsə, I love you deyərkən də, you love me deyərkən də sən eyni sözlə ifadə olunur. Alman dilində isə subyekt olan sən, du və obyekt olan sən fərqlidir. Hətta obyekt olan səni belə situasiyaya görə dativ və akuzativ deyirlər, dich və dia olaraq ayırırlar. Yəni buna görə də Alman dilində əslində həm nə qədər çətin olduğunu görürük. Buna görə də Alman filosofları kifayət qədər məşhurdur və rəğbət görürlər. Qayıdaq öz mövzumuza. Ən maraqlı ifadə isə mən güzgüdə mənə baxıram ifadəsi, yəni özümə baxıram ifadəsidir. Burada o me, yəni güzgünün o tərəfində dayanıb, baxılan sakitcə durub gözləyir. Bizim öz dediyimiz isə o medən də daha dərindədir. İngiliscə bunun üçün self ifadəsi var. Hər şeydə bax bu öz ilə əlaqəlidir. Mən və öz. Yəni mən ətraf ilə ünsiyyətdə olandır. Dostumun mənə qarşı münasibəti, cəmiyyətin mənə qarşı münasibəti, iş yoldaşlarımın mənə qarşı münasibəti və s. Bu mən hər zaman ətrafla münasibətdə var və onu dəyərləndirərkən davamlı bu ünsiyyəti nəzərə alırıq. Öz isə müstəqildir, insanın daxilindədir. İnsanın özünü və inanırsa hər hansı bir yaradıcını, bu arada onun əvəzinə də bəzi insanlarda bu vicdan olaraq onu əvəzinə qoyulur. Bu ikisini maraqlandırır. İnsanın özü ilə bağlı ən önəmli hissi hörmətdir. Maslow ehtiyaclar hiyerarxiyasında buna özünə hörmət deyir, yəni self-esteem. Özünə hörmət artdıqca komplekslər azalır. İnsan daha rahat davranır. Bilir ki, o nədirsə odur. Bacarıqlarının limitini də, potensialını da dəyərləndirə bilir. Bununla barışır. Bunu da artırmağın yollarını axtarır. Çünki insan öz limitlərini bilməyəndə potensialını artırma imkanı olmur. Mən isə fərqlidir. O deyir ki, mən düzəm, mən haqlıyam, mən güclüyəm, mən yaxşıyam və ya mən eləyirəm. Əksərən bu mənlər gecə başını yastığa qoyanda insan öz qarşısında biraz geri addım atır, biraz utanır. Bilir ki, o mənlər, mən eləyirəm və mən bilirəmlər əslində arxası boşdur və ya doludur. Başa düşür ki, bu davranışları idarə edən komplekslərdir və ya o insanın acgözlüyüdür. Yəni bu bir növ tərəzidir, mən və özün tərəzisi. Siz mənə qüvvət verdikcə özün gücünü azaltmış olursunuz. Öz bundan əziyyət çəkir. Amma həm də özünün yox, mənin arxasında gedənlər ətrafı ilə də barışıq olmadığı üçün kommunikasiya problemləri və s. bu tipli problemlər yaşayırlar. Yəni insanlara qarşı tikanlarını çıxardanlar sonra da o tikanların ağrısını bədəninizdə ən çox hiss edənlər olur. Bu arada burada da bir qeyd edeyim ki, bunlar da mənim öz müşahidələrimin elmi bilik ilə birləşdirilmiş halıdır. Yəni elm bu mənada deyir ki,
hərəkətlərdəki mən öz balansındakı tarazlıq və ya natarazlığın səbəbini uşaqlıqda axtarmaq lazımdır. Təzyiq və qorxu ilə böyüyən, davamlı yalan danışmalı olan, özünü müdafiə etməli olan uşaqlar bu şəkildə davamlı özünü müdafiə instinkti inkişaf edir. Bu müdafiə instinkti isə əsasən məsələn komanda yoldaşı olmağa mane olur. Çünki davamlı mən haqlıyam, mən doğruyam nöqtəsinə gəlir və özünü müdafiə etməli olduğu üçün komanda yoldaşı kimi uğursuz alınır. Və təbii ki, yaxşı komanda yoldaşı ola bilməyənlərdən də yaxşı idarəçi olunur. Harry Potter'ın müəllifi ilk özü milyarder olan qadın J.K. Rowling bir universitet məzuniyyət törənində çıxışında qəşəng bir sual verir. O xatırlayır ki, onun uşaqlığı çətin keçib, valideynləri ilə problemlər olub, amma yenə də orada bir sual qoyur ki, öz səhvlərimizə görə valideynlərimizi qınamağın istifadə müddəti varmı? Yəni biz neçə yaşına qədər bu şəkildə valideynlərimizi qınaya bilərik? Maraqlı sualdır və çox güman da bu sualın cavabı özünüzə bu sualı ilk verdiyiniz ana qədərdir şəklindədir. Yəni bu sualı verdiyiniz anda əslində bu məsuliyyəti valideynlərinizdən özünüzə doğru keçirmiş olursunuz. Bir övlad kimi məsələni anladıq. Bəs valideyn kimi bizim öz və övladlarımızla ünsiyyətdə necə olur? Yəni elm bizə deyir ki, uşaqların xüsusən müəyyən yaşa qədər davranışlarını güzgü neyronları idarə edir. Yəni onlar baxıb və o davranışları təkrar edirlər. Bəs güzgünün digər tərəfində kim var? Güzgünün digər tərəfində isə biz varıq.